Ağstafada iki nəfəri cərəyan vurub. Hadisə rayonun dəmir yolu vağzalında qeydə alınıb. Dəmir yolunda işləyən iki nəfər elektrik naqillərində təmir işləri apararkən xəbərdarlıq edilmədən xəttə elektrik buraxılıb. Bu zaman Bakı şəhər Suraxan rayon sakinləri 26 yaşlı İbrahim İbrahimov, 23 yaşlı Tərlan Məslanov müxtəlif dərəcəli yanıq xəsarətləri alaraq Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onlara ilkin tibbi yardım göstərilib, həyatları üçün təhlükə yoxdur. Hadisənin baş vermə səbəbləri araşdırılır. Bugün xəstəxanamıza səhər 9:30 radələrində iki nəfər İbrahimov İbrahim 1992 təvəllüd və Məslanov Tərlan 1995 təvəllüd termiki yanıqla xəstələr daxil olub. Hər ikisində ikinci, üçüncü dərəcəli sol əllərin termiki yanığı xəstələrə lazımı təcili tibbi yardımlar olunub. Xəstələrin vəziyyəti stabil olaraq qalır. Qeyd edək ki, hadisə istirahət günü baş verib. Cəbri Məmmədov, Kamran Əskibaralı, Səs TV, Ağstafa.